çıxartmaq üçün eni, qovurmaq üçün eni. Varsa final mətbəx yağı, süfrənizin göz aydın. Mətbəx sanki bir həyat. Hazırla sən şirniyat. Ləzzət görmək istəsən, final mətbəx yağı qat. Odur yeməklə şahı, hazırla aşk aralı. İşlətmə başqa yağı, olsun mətbəxdə mütləq. Yağların, ləzzətlərin şahı, final mətbəx yağı. Artıq bütün yeməkləriniz bol südlü final mətbəx yağı ilə bişəcək.